Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmisiniz. Müğənni Xatirə İslam avtomobil idarə edənlərdən şikayətlənib. Axşam az xəbər verir ki, sənətçi bir çoxlarının sürücülük qabiliyyəti olmadığını deyib. Sözüm avtomobil idarə edə bilməyib, yola çıxanlardır. Fərqi yoxdur, qadın və ya kişi. Deməli, burdan sözüm avtomobil idarə eləyə bilməyib, yola çıxan fərqi yoxdur, qadın olsun, kişi olsun. Va, məsələn, bəzi insanlar var ki, alıb maşını hədiyə eləyirlər kimlərəsə, fərqi yoxdur, lap həyat yoldaşlarına, nə bilim, sevgililərinə, qızlarına, balalarına, qonşu dostlarına. Yəni, bu avtomobil idarə eləyə bilməyən insanlara bu maşını alıb verib, cəmaatın maşınını vurdurmayın. Bu sürə bilməyən adamların, bu küçələrdə olan maşın idarə eləyən, avtomobil idarə eləyən insanların demək olar ki, 30-40% maşın sürə bilmir. Bunlar çıxırlar küçüyə, kimə gəldi, hara gəldi, vururlar. Belə olmaz axı, bu sürücülük vəsiqəsini yalandan alıb ora qoymaqla deyil. Maşını birinci sürə bilirsənsə çıxı da çölə.